Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev martın 14-də Böyük Britaniyanın xarici və ittifaq məsələləri üzrə ofisi katibinin daimi müavini və diplomatik xidmətin rəhbəri Simon Fraser'in başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə Azərbaycan ilə Böyük Britaniya arasında iki tərəfli münasibətlərin müxtəlif sahələrdə inkişafından məmnunluq ifadə olunub. Enerji sahəsində əməkdaşlığın önəmi qeyd olunub. BP-nin Azərbaycandakı uzunmüddətli uğurlu fəaliyyəti vurğulanaraq neft-qaz sənayesində yaradılan şəffaflıq yüksək qiymətləndirilib. Görüşdə həmçinin Azərbaycan ilə Avropa İttifaqı arasında əlaqələrin inkişaf perspektivləri, ölkələrimizin Avroatlantik strukturlarda təhlükəsizlik sahəsində səmərəli əməkdaşlığı və qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparıldı.